Biz sizi en unikal ve maraqlı müzeylerden birine seyahat etmeye davet edirik. 50 ildən çox fəaliyyət göstərməyinə baxmayaraq, dünyanın ilk xalça muzeyi bugün də yeniliyini qoruyub saxlayır. İstər ekspozisiyalarına görə, istərsə də müxtəlif istiqamətli fəaliyyətinə görə, hazırda Azərbaycan Milli Xalça Muzeyi dünyada təkrarsız və bənzərsiz mədəniyyət ocağıdır. Bugün biz sizinlə birlikdə 2014-cü ildə açılan, hazırda gördüyünüz kimi xalça formasında fəaliyyət göstərən muzeyin ekspozisiyası ilə yaxından tanış olacaq. Biz sanki uçan xalçaya minib bir neçə əsr geriyə qaydacaq. Xalqımızın gözəllik dünyası və estetikası ilə yaxından tanış olacaq. Məişətdə xalçanın rolu, sənətin inkişaf mərhələləri və nəyə görə Azərbaycanın simvoluna və maddi mənəvi irs nümunəsi nə çevrilməsi kimi suallara cavab tapacaq. Xalça Muzeyinin tarixi 1967-ci ildən başlayır. 1972-ci ildə isə muzeyin ilk ekspozisiyası, 19-cu əsrin abidəsi hesab olunan, içəri şəhərdə yerləşən Cümə Məşidində açılıb. Muzeyin açılışında Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyev iştirak edib. 2007-ci ildə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamına əsasən xüsusi olaraq Xalça Muzeyi üçün ayrılan bina Heydər Əliyev Fondu Mədəniyyət Nazirliyi və UNESCO-nın birgə layihəsidir. Açılan xalça formalı bu bənzərsiz binanın memarı isə məşhur Avstriyalı arxitektor Franz Jansdır. 26 avqust 2014-cü ildə yeni binanın təntənəli açılışı olub. Artıq o gündən Xalça Muzeyi şəhərimizin simvollarının birinə çevrilib. Muzeydə gözəllik və çeşidlilik ilə heyrətləndirən 10 mindən artıq eksponat qorunub saxlanılır. Muzeyin ekspozisiyası Azərbaycanda xalçaçılıq sənətinin tarixini, müasir vəziyyətini və inkişaf tendensiyalarını, kompozisiya tiplərini və ornamentlərini əks etdirir. Muzeydə həmçinin Azərbaycan xalqına xas digər tətbiqi sənət növləri də geniş təqdim edilir. Sizi maraqlı, şərq, nağılı dünyasına səyahət etməyə və özünüzü sonsuz, sehirli xalçada hiss etməyə dəvət edirik. Ekspozisiyanın birinci mərtəbəsində sadədən mürəkkəbə doğru, həsirdən sumağa qədər müxtəlif xalça növlərinin timsalında xalçaçılığın təkamül yolu nümayiş etdirilir. Və həmçinin də xalçalarla bərabər bu sənətin qədim köklərə malik olduğunu sübut edən arxeoloji materiallar və xalqımızın məişətində geniş istifadə olunan xalçaçılıq məmulatları da təqdim edilir. Xalçanı toxumaq üçün ulularımız əvvəl qoyunun yununu qırxırdılar, təmizləyib, yuyub, açıq havada sərib, darayıb, daha sonra cəhrədə əyirirdilər. Thank you.
Alının ipliyi, bitki və heyvan mənşəli təbii boyaqlarla rəngləyib, al-əlvan, şux xalçalar toxuyurdular. Eyni bitkinin müxtəlif hissələri ayrı-ayrı rəng çalarlarının əldə olunmasına imkan verirdi. Məsələn, kəndalaşın gilə meyvəsindən qırmızı, yarpağından isə yaşıl rəng alırdılar. İllərlə toplanmış təcrübə nəticəsində boyaqçılar hər boyaq bitkisinin yığın vaxtını və yerini də müəyyənləşdirə bilirdilər. Məsələn, zəfəran, alça və heyvanı yalnız çiçəkləndiyi vaxt, bəzi çiçəkləri isə ancaq solduqdan sonra istifadə etmək olardı. Həsir xalçalarımızın əcdadıdır. Onlar evlərdə xalça və palazların altından döşəməyə salınıb evləri rütubətdən qoruyur və həmçinin cənub bölgələrimizdə papaq və zəmbillərin hazırlanmasında da istifadə olunurdu. Bu, sadə toxuculuq dəzgahıdır. Bu dəzgahda sadə xofsuz xalçalar toxunulur. Dəzgah çox rahatlıqla yığılıb söküldüyünə görə maldarlıqla məşğul olan ailələrdə daha çox istifadə olunurdu. Ən sadə, xofsuz xalçalar Azərbaycan bütün bölgələrində toxunulan rəng-bərəng üfüqü zolaqlı palazlardır. Palazların orijinal növü çüyü palazlar isə öz zərifliyi və ornament naxışlarına görə seçilir. Palazlardan fərqli olaraq, cecimlərin zolaqları isə şaqulidir. Və bir qayda olaraq, xalq ustaları, xalq sənətkarları bu cecimləri kəsərək onlardan döşə, yorğan üzü, pərdə, hətta geyimlər də belə tikirdilər. Emil, bəli, Dilara siz xanım. Orada nəyə baxırsınız? Dilara xanım, siz Azərbaycanda ən qədim parça fraqmentini görmək istəyirsiniz? Əlbəttə. Gəlin, birlikdə baxaq. Həmin, bax, bu nümunələr eramızın 3-4-cü əsrinə aiddir və 2017-ci ildə Şamaxıdakı Dəmirçilər kəndi ərazisində aparılan qazıntılar zamanı aşkar olunub. Əlbəttə ki, bu bir daha Azərbaycan toxuculuq sənətinin qədim tarixi malik olduğunu sübut edir. Emil, bu atlara baxın, görün bunları nə gözəl bəzəyiblər. Bəli, Dilara xanım, tamamilə sizinlə razıyam. Ümumiyyətlə, atlar ta qədim zamandan insanların ən yaxın köməkçiləri olurlar. İstər qışda onları soyuqdan qorumaq üçün və yaxud da təntənəli mərasimlərdə bəzəmək üçün çullardan istifadə olunurdu. Nənələrimiz bədnəzərdən qorumaq üçün həmin çulların üzərində müxtəlif naxışlardan, heyvan və quş təsvirlərindən istifadə edirlər. Çulun üstünə yəhər qoyulur. Rahatlıq üçün isə onun üstünə yəhər üstü salırdılar. Rəngarəng qotazlarla bəzədilmiş yəhər üstünü əsasən imkanlı insanlar sifarişlə toxuddururlar. Köç zamanı məfrəşlərin içinə xalçalar, paltarlar, qab-qacaq yığılaraq daşınlardı. Gəlinlərin yataq dəstləri, paltarları məfrəş içinə yerləşdirilərək ər evinə göndərilərdi. Hər ailədə ən azı bir cüt olan bu məfrəşlər varlı ailələrdə 4 və ya daha çox olurdu. Onların üstünü qoruyucu naxışlarla bəzəyirdilər. Burada hər bir naxışın, hər rəngin öz mənası vardı. Bu əşyalara baxdıqca onların rəng ahəngdarlığı, naxışların gözəlliyi və məna yükü adamı lap heyran edir. Bacarıqlı nənələrimiz xofsuz xalçalardan nələr hazırlamırdı. Onlar hətta iki gözlü çanta, yəni xurcun toxuyurdular ki, yükü daşıyarkən rahat olsun. İri ölçülü xurcunlar adətən atın belindən aşırılır və əsasən kənd təsərrüfatı məhsullarını daşımaq üçün istifadə olunurdu. Xurcundan iki dəfə kiçik olan və çiyindən aşırılan heybənin içində yola yemək götürürlər.
Hətta xurcunla bağlı bir neçə adət ənənə var idi. Keçmişdə Novruz bayramı ərəfəsində oğlanlar istədikləri qızların qapısına xurcun atırdılar. Oğlan qızın xoşuna gəlirdisə, xurcuna şirniyyat qoyulur. Əks halda isə xurcun boş qaytarılırdı. Emir, görürsən keçmişdə qadınlar çantalardan istifadə edirdi? Əlbəttə, Dilara xanım. Baxın, keçmişdə gəlin qızlar evdən bir neçə saatlıq çıxanda onlar həmin çantalara xırda əşyalarını toplayırdılar. Hətta həmin dövrdə o çantalara qovluq da deyirdilər. Çox maraqlı təsvirləri var üzərində. Elədir. Baxın, bax, bu çantada milli geyimdə olan kişi və qadın, quş və eyni zamanda iki tərəfli daraq da əks olunub. Bu ailə xoşbəxtliyini isə haşiyəni təşkil edən elementlər qoruyur. Ola bilsin ki, bu çanta toy münasibəti ilə toxunmuş, onu ailədə xoş günlərin xatirəsi kimi saxlamışlar. Görəsən, keçmişdə insanlar bir yerdən digər yerə köçəndə harada yaşayırdılar? Dilara xanım, mövsümü yaşayış yeri olan alaçıqlarda. Onun ölçüsü ailə tərkibindən asılı olurdu. Alaçıqın əsasının qurulması üçün 25-30 çubuqdan istifadə edilirdi. Üzərini qalın keçə ilə örtürdülər. Giriş adətən canıb tərəfdən olurdu və kilimlə pərdələnirdi. Daxili sahə adətən bir otaqdan ibarət olurdu. Onu bəzən həsir, kilim və ya vərni vasitəsilə bir neçə hissəyə ayırırdılar. Alaçıqın içində müxtəlif növ xalça məmumatları bugünkü mebeli əvəz edirdi. Gündüz məfrəşlərə yorğan döşək yığılır. Bir növ yumuşaq mebel rolunu oynayırdı. Masa əvəzinə palazın üstünə süfrə və dəstərxan sərilir. Ailə onun ətrafında toplaşıb yemək yeyirdi. Müxtəlif ölçülü qaşıq və oxlovları qaşıqdan da, duzu isə duz torbasında saxlayırdılar. Bu torbaların qulpları onları alaçıqın içəri tərəfində divardan asmağa imkan verir. Rahatçılıqla yanaşı, üzərindəki naxışları ailəni bədnəzərdən qoruyur, alaçıqa bəzək gətirirdi. Heç bilirsiniz nə üçün məhz kilim pərdəni əvəz edirdi? Çünki onun üzərindəki dırnaq adlanan deşiklərdən alaçığa hava daxil olur və işıq düşürdü. Qızların ərə getmə ərəfəsində şəddə ilə bağlı nənəni bilirsiniz? Heç şəddə toxumusuz? Məsələn, mən yox, çox təəssüf ki, dövrümüzdə şəddə ilə bağlı ənənə artıq aktuallığını itirir və yaddan çıxır. Qədim inanca görə, bayram ərəfəsində qızlar onun üzərində əyləşərək ürəyində bir arzu niyyət tuturdu. Daha sonra şəddə 7 gün ərzində açıq səma altında saxlanılırdı və o müddətdə şəddə ayı, ulduzu, səmanı görürdü və bu minvalla qız gəlinlərin ürəyində tutduğu arzusu çin olurdu. Azərbaycanda şəddələr iki cür olur, naxışlı və süjetli. Naxışlı şəddələr kvadratlardan ibarət olur və nənələrimiz onları daha çox şal kimi istifadə edirdi. O ki, qaldı süjetli şəddələrə, bax gördüyümüz kimi, süjetli şəddənin üzərində böyük bir karvan təsvir olunur və diqqətlə baxsaq görərik ki, toxucu xanımlarımız hər dəvənin yükünü belə ayrı bir rəngdə təsvir eləyib. Hər sıranın başında isə sarvan başı dayanır. İnanca görə, bax, belə üzərində karvan əks olunmuş şəddələr ruzi bərəkət gətirir. Ona görə də şəddələr evlərdə yalnız divardan asılardı. Bu gördüyümüz isə Şaquli Hanadır. Qızlar 5 yaşından ta həyatının sonuna qədər xalça toxuyur, xalça toxumağı öyrənirdi. Öncə özü üçün cehizlik hazırlayır, daha sonra isə öz övladına, qızına və nəvələrinə xalça toxuyardı. Hana qurulan andan etibarən, ta xalça toxunub hazır olana qədər, bax bu iki tarixdə, iki gündə evdə əməlli başlı bayram apavası hiss olunurdu. Xalça toxunub bitəndə artıq şirniyyat paylanlar, noğul paylanlar, hər kəsə şərbət verilərdi, aşıqlar çalıb oxuyardılar və qara zırnanın sədaları altında bütün evlərdə o abhava, o bayram əhval-ruhiyyəsi hiss olunardı. Xofsuz xalçaların toxunuşunda isə həvə və kirkitdən istifadə olunurdu. Arğacı döymək üçün istifadə olunurdu bu həvədən və həvə ilk vaxtlarda qoz və ya dağdağan ağacından hazırlandığı üçün çox ağır olardı. Bu gördüyümüz kirkidlər isə arğacın söykənməsi üçün istifadə olunar və maral buynuzundan ərsəyə gələrdi. Müzik
Belə dəzgahlarda xofsuz xalça nümunəsi olan vərnini də toplayırlar. Vərnini bütün digərlərindən bir cəhət fərqləndirir. O da onun üzərində olan naxışlardır. S hərfini və yaxud 5 rəqəmini xatırladan bu həndəsi naxışlar nənələrimizin təsəvvüründə əjdahanı simvolizə edirdi. Əjdaha isə suyu təmsil edirdi, bolluq rəmzi hesab olunurdu. Yəni, belə bir düşüncə var idi ki, bu naxışlı xalça hansı evdən asılardısa, o evə şər qüvvələr qəti şəkildə daxil ola bilməzdi. Yəni, dolayısıyla əjdaha evin, ailənin, tayfanın qoruyucusu hesab olunurdu. Növbədə isə Azərbaycanın xofsuz xalça sənətinin ən məşhur nümunələrindən biri var, zilin. Əgər diqqətlə baxsaq, biz zilin üzərindəki naxışların nə qədər mükəmməl olduğunun fərqinə varmış olacaq. Bu naxışları icra etmək üçün çox qəliz, çox çətin bir üsuldan dolama üsulundan istifadə edirdilər. Bakı zilisi isə bütün digər bölgələrin zililərindən fərqlənirdi. Baxın, xalça üzərində quş naxışları icra olunub. Quş naxışları isə ölümsüzlüyü, gözəlliyi, günəş işığını simvolizə edirdi. Yəni, o da bir növ tayfanın qoruyucusu hesab olunurdu. Xofsuz xalçalar sırasında ən çətin ərsəyə gələn və öz-özlüyündə xofsuz xalçadan xovlu xalçaya keçid təşkil edənlər sumaq xalçalarıdır. Sözün etimologiyasında gəlincə iki fərziyə mövcuddur. Bir tərəfdən tədqiqatçılar sumaq sözünün Şamaxı şəhərinin adı ilə bağlı olduğunu söyləyir. Digər tərəfdən isə elə sumaq bitkisinin adı ilə bağlanır sumaq xalçalarının adı. Bu xalçaların istehsalında çox geniş istifadə olunan tünd qırmızı rəng elə sumaq bitkisindən alınır və gördüyümüz kimi xalçanın ara hissəsinin böyük əksəriyyətini də boyandığı tünd qırmızı rəngə peşəkarlar sumaq rəng deyirlər. İndi isə mən sizi dəvət edirəm ekspozisiyamızın ikinci mərtəbəsinə qalxmağa. Çünki orada da sizi çox maraqlı eksponatlar gözləyir. Mən isə hələ burada qalmaq istəyirəm. Çünki zəngin, dərin bir irslə qarşı-qarşıyayam.